Həmiyə salam dostlar, bugünün 3-cü videosuna xoş gəldiniz. Məsələ bir yiyidə 2023 sezonda atılan ən şey qollara baxmaq. Musiala, Foden, Palmer, Valverde, Erkin, Brown Diaz, Di Maria, Garnaccio, Wirtz. Bunlar qəşir qolasıblar. İndi Palmer keçdi rəqibini, atdı pasını. Palmer qəşir ayaqçı ilə. Yəni, Palmer Chelsea-nin tək oynayan adam. Yəni, ondan başqa işim oynayan Chelsea-də. Onun sayısında onu keçir. Brown Diaz indi. Brown Diaz hamı keçir. Hamı keçir, Brown Diaz. Onu keçir, onu keçir, və qol. Və bu qoldan sonra oyun qalır. Və buna görə də Brown Diaz və ayaqçı. İndi, Musiala, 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 Apo Böyle mi söyledi mafiyeti çizip söylemeyeceksin? Aha Şimdi git Geçten mi? Tek başına git Bunu da bunlar 51 oyunda uzanmışlar. Çünkü ucuz mafiyat. Ama Avrupa Liga'da geçiyor. Çünkü Avrupa Liga'da finalda atanan tepkilerini mi koyundu? Napoli'yle Orada qapçı səhv eləmişdi. Kanedo. Di Marco. Qapçını gördü qabağa gəlib və vurdu qol. Hərçin. O da gördü qapçı qabağa gəlib, vurdu və qol. Və bu kim idi belə? Qəşək qol idi amma. Uff. Yüksələn şut. Spozala idi deyəsən ha. Və... Möhtəşəm zərbə. Qapçı vursa da, əlləri topa dəysə də, dirək dəyib qol oldu. Sevinci vaxta. Vinicius atdı Valverde. Valverde gelişinə saxlamadan. Saxlamadan vurdu qol maçı da. Boynu da canlı-canlı baxmışdım. İndi Bruno Fernandes saxlamadan... Tam üçüncə vurdu. İndi Aubameyang çərçivə qol. İllərin əfsanəsi. Garnaccio qolla görmüşü neçə dəfə. Garnaccio möhtəşəm qolu çərçivə. Və möhtəşəm çərçivə qolu gəldi burada da. Zapolnik. Aha, saxladı. Oy, bu qol da çox qəşəkdir. Saxladı, göy atdı. Voley qol. İndi Bruno Fernandes atdı pasını. Rashford həm də Manchester City-yə qarşı. Bu maçı da canlı-canlı baxmışdım. 3-1 amma Manchester City udmuşdu. McAllister, Liverpool-u çox beş oynayır o. Bellingham indi. Realın demə olaraq qəşək futbolçusu. Həm də Barcelona-ya qarşı atdı qolu. İndi Sayaqla Valverde-dən möhtəşəm qol. Yəni, finalları, Rusya Dortmund-Sakarın finalları. İndi Musiala, heç boşuna olurdu. Baba rəzib dönəndir. Oyun, müxtəşəm çəkdi. Rəzibini həm də rəzib dönəndəki alaqlara bağlar. Maria, belə şey eləməyə çox qəribə. Di Maria! Zərbə kornerdə. Düşünürdüm, burada çempiyonlar qasına atılan ən şey oldu, amma o saymadı. İndi Grimaldo. Grimaldo deymiş, bu. Sağdan sola. Tam təsir atdı. Aha, West Ham United futbolcu düz arxadan gəldi. Qaça-qaça getdi.
Arxadan qaça-qaça düz qapının ağzına getdi və qol atdı. Olmasaydı onun üçün çox pis olardı. O qədər mənim başım gələrdi. Rafael Leo indi. Leo, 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 Leo. Çeşdi, top qabağında qaldı və qol. Aurelio qara saxı şey olardı. İndi İndi saxlamadan möhtəşəm zərbə. Qapçıra gözləmirdi yəqin ki. Bugün çox video gəldi. İndi çeşdi rəqimini futbolçu. Zərbəsi qol. Nə olurdu? Aha, aldatdı. Birinci vuran kimi elədi, sonra ayağının üstündə səkdi, təzdən vurdu. Aha, belə hərəkəti ilə aldadıb keçdi onu. Həm də ki, Dortmund-a qarşı. Aha, Kubo deyəsən bu. Binton. Yaponiyalılar jəyəm. Xoş oynamağa başladılar. Mitomaymış bu. Kim attı indi bunu? Marseille futbolçu attı. Tamram buna kimdi? İndi Foden attı. Zərbəsi qol. İndi Lamine uzaqdan zərbə qol. Qəşi zərbə, aha. Uy, səhvə baxın bir dənə. Burnada uzaqdan. Bu dəfə Manchester United daha qəşi olur. Bax, Manchester United-ın qollarını çox gördü. Uzaqdan qollar nə qədər atılıbmış o bu. 2024-də. Çox qəşi qoydu da. Uzaqdan. İndi zərbə gəldi, Ajax-lı futbolçu, möhtəşəm qol. Aha, burada soxulmadan ötə qoldu elə. Uf, qola baxı, girdi içəri, qol. Çox qəşəy qol oldu. İndi zərbə, çox qəribə qol. Mbappé-nin vuruşuna baxın bir dənə. Mbappé-dən çox qəribə vuruş gəldi. İndi zərbə qapçı tutdu mu? Yox, tutanmadı qapçı. İndi zərbə gəldi. Bu kim idi? Adı yadıma çıxdı. Adamın adı nə idi? Adem, Adem-də möhtəşəm qol. İndi zərbə uydu. Direkdən gələn qolları çox sevirəm. Nestosa gəldi. Aha, burada Osimhen. Kim saatdir orada? Aha, burada, oy, zərbəyə baxın. Çox qəşəy qol idi. Xəbələnsa. İndi maciz nə tutbuçlar? Çox qəşəy qol gəl. Ayo, Debra oynamış bu. İndi Leo, Rafael Leo'dan möhtəşəm qol. Hallo da çox qolab atma, Milanda tərtdi. İndi qapçı da gəldi. Pas gəldi və qapçı qol atdı. Özü Çempionlar Liqasında. Lazio qapçı Çempionlar Liqasında qol atdı. İndi Mbappé-dən voley qol.
Oli gol geldi Mbappe'den. İndi o don olmadan möhtəşəm pas və çəllə qolluğuydu. Pasın möhtəşəm pas, möhtəşəm qol. Pasa bax, pasa bax, qola bax, qola bax. Oy, yuxarı qaldı, çəllə vurdu qol, bilin. Adamlar Allah elədi. İndi o elinin konuda vuracaq. Aa, attı pası, attı çölə təzdən. Zərbə və qol. Yoxladı oradan. Qol da oldu. Bu kimdir belə? Takım da bilənmədi. Aha, Borussia Dortmund futbolçudur. Bu indi Çeşdamlı zərbəsi və qol. Özü də Sancho. O, Çempionlar Liqasında atılıb qol. Arxasının o nəhtər qol oldu elə. Böyle nəhtər ata bildi onu. O, burada da bir şey... O, çeçif attı. Çeçif atmadı. Nə attı o başıma? Foden. Foden belə qolları çox qəşə attı. Öyrəşib zərbələrə. Rafaleo. Rafaleo çox gördü ya. Milan da təhsilə bu atır ki. Və soxlamada... Deyəsəm, o pas atacaqdı, amma elə çıxdı, qol oldu. Modric, Modric içəri attı. İçəri atmağa qol oldu. Mən deyilə bilim kəldə zavva qol oldu, içəri atırdı, qol oldu. İndi son. Zərbə qol. Sonda çox şey oyuncuduq. Simons. Möhtəşəm qol indi. Fənərbahçəli futbolçulardan Tadic. Tadicdən də möhtəşəm qol gəldi. İndi yenə ortadan zərbə. Yenə qol. Abi, nə qədər belə qol atılıb burada. Bu... Qaf tutdu amma. İndi soxladı, soxlamadan sinəsi ilə yavaşlatdı və vurdu qol. Və Grimaldo Bavariyaya qarşı ştraf qol. İndi, indi, indi. Qapı boşdu və qol. Möhtəşəm qol. Almanya. Almanya sonra Guardiola. Bu oyun çox oynadı. Hər qol əfsanə qol idi. Məsələn, bu oyunda hər qol əfsanə qol idi. O nə qədər qol belə? Guardiola. İndi bir qolda yəni qaban 2 qol, çeykaş mənim üçün. Nəsə, səzən, yəni də ödəmiş arzada gələr, çeykaş mənim üçün.